Salam. Maşına görə zəng vurmuşdu. Təzə sistemdir bu. Siqnalizasiya sistemidir bu. Maşın kantları da burada. Kardanı da içeri. Bunu deyəsən sonradan düzəldiblər ha. Fikir versən ha. Saz düzəlmək olar ha. Biz bunu hələ burada yığmaq istəyirik. Sizin gözünüz qabağınıza bu maşını indi yığacaq. Qəşəng. Qəşəng. Öncəki verilişlərimizdə biz 69-cu il Torino avtomobilinin baxışını keçirməyimiz haqqında məlumat vermişdik. O avtomobil artıq bizim qarajdadır. İstehsalat ili 1968-1976-cı illəri əhatə edən bu avtomobil əsl Amerikan Muscle Car əfsanəsidir. İtaliyanın Turin şəhərinin adını daşıyan bu avtomobil Hardtop, Sedan, Universal və Cabriolet band növləri ilə istehsal olunurdu. Avtomat və mexaniki sürət qutuları ilə təchiz olunan bu avtomobil dövrünün gəncləri arasında çox populyar olmuşdur. Torino Hollywood rejissorlarının çox sevdiyi avtomobillərdən biridir və çox filmlərdə oynayıb. Hətta Clint Eastwood'un xüsusi bir filmi var, Gran Torino adlı filmin baş qəhrəmanlarından biridir. Bu maşını mənə dedilər sök. Mən getdim maşına baxdım. Mən maşına baxdım ki, bu maşında yəni sındırıb dağıtmalı bir şey yoxdur. Mənim ümidim bu maşını etki, dağıt deyəcək ki, get çevir sök, mən də sındıracam, dağıtacam. Mən də belə işlətdə sındır, dağıt, sök, 2 dəqiqə hazır olsun. Amma onu yavaş-yavaş söküb eləmək uzun dərədir.
Ona göre ben de kanım karaldı, dilkorsuluk oldu ki bana gelen de bir iş verdi Davut. Ona göre hiç lastiğini bir yerinde diyor. Yıkıştır da ya bunu. Valla sen herifle melana getirmez. O buradan başından o kadar zizibin çıkıp ki onu uşaqlar hiss edilmez de vaxt edilim yoktur, kanım karadır, bilim söz desə ben karasılık olacaq. Ona göre elə akurat yığırlar ki elə bir 1 kilometr o balaca bir maşından 1 kilometr zizibin yığırlar yerə. Uşaqlar maşını söktülər, indi isə onun dizaynı haqqında fikirləşmək lazımdır. Artıq bir neçə fikir var. Xarici görünüşdən danışsaq, biz onun rəngini qırmızı ilə qara eləmək istəyirik. Maşının kapot hissəsi və dam hissəsi qara olacaq, qalan hissələri isə qırmızı. İki rəng istifadə edəcək. Həmçinin salonu da dəyişilməlidir. O da xarici görünüşə uyğun olaraq qırmızı və qara dərilərdən istifadə olunacaq. Maksimal klassik görünüşü istifadə eləmək istəyirik. Bundan başqa, hərəkət hissələri ilə bağlı təmir və bərpa işləri görüləcək. Mühərrik ki, uzun müddət işləmədiyinə görə bunun koysalarıdır, gil sistemidir. Yəni onlara tam əl gəzdirmək lazımdır. Mühərrikin yəni üstündə olan detalların hamısını nəzərdən keçirmişik. Tramvay sistemində tam köhnə bir sistemdir, kontakt sistemi. Düşünürəm ki, yəni normal işləmir. Allah, heç nasıl deyirim yoxdur. İstəyirəm bir qaçaq bir maşın papresiyası sındıram. Var elə bir maşın. Maşın var. Bir qardaşlıq edir, bir maşın göstərdə sındırım olur ki. Tələsmə Davudla bir maşın var, ona baxmağa gedir. Yox, söndürəcək işte. Köynə maşındır. Bak, istəyirəm gəldi, deyəsən maşın gəlir. Maşın gəlir. Bu dəfə yeni bir maşın təklifi oldu bizə. Y36 ban növü 1996-cı ilin BMW-sidir. BMW Y36 ilk dəfə 1990-cı ildə Avropada təqdim olunan bu avtomobil bir çox yeniliklərə imza atmışdı. Belə ki, Y30 ban növündən fərqli olaraq geniş salona və yeni texnologiyalarla zəngin interiyerə malik idi. Məlumatlandırıcı alətlər paneli və keyfiyyətli üzlüklər bu avtomobili öz sinifində ən yüksək pilləyə qaldırırdı. BMW Y36 1990-cı ildə istehsal olunmasına başlayıb və oradan da o illərin ən maraqlı avtomobillərindən biri olub. O avtomobilə, modelə
əsas olaraq BMW satışlarını çox böyük sayda artırıbdır. İstehsal illərində mütəmadi olaraq mühərrik bir neçə variantda təklif olunurdu. Hətta idman yarışlarında çox uğurla iştirak edən bu avtomobil yürüyüş trasında bir çox avtomobilləri geridə qoydu. Ən çox sevdiyim avtomobillərdən biridir, özəlliklə də coupe modeli. Doğrudan da onun ideal formaları və gözəl dizaynı var. Yəni o zamanlar üçün doğrudan da bir ideal bir avtomobil idi. Drifting, lifting, swifting, coasting, test roasting. But the wheels won't stop. 200 on the highway, fresh up off the block. He's a rider, nah, he's a killer. Dressed in all black, but his hat says Stella. Pedal to the metal. I gotta go hard, drive by and say hello. Hey, Fred Wreck, you my mellow. Now let me hear what I sound like a cappella. Roll, ride, dip, sweat. Now bring it back. Ətraflı baxış eləyəndən sonra məksanları aşkar etdik, bir-bir yazdıq. So hot, it'll even make heat melt. So get a board and roll and ride, slip through the storm. Like a dog without a bone, an actor out alone, riders on the storm. There's a killer on the road. Bu maşın sıfırdan bərpa olunacaq. Deməli, onun sürət qutusu avtomatikdən mexanikaya çevirəcəyik. Let your children play. If you give this man a ride, sweet family will die. Killer on... Qabaq oturacaqlar, sport oturacaqlar olacaq. Maşının rəngi dəyişiləcək. Çox maraqlı bir layihə olacaq. Bu maşın bizim qaraja gəlməlidir. I'm trying to take the lead. Hold on, little homie, for you run into the trees. I see things that I never would have saw before. Hey, yo, Jim, let him in, let him in. Open up, my back tire smoking up the whole street. And now the police want to flash their lights and chase the dog all night. But I won't pull over nor give up, cause I just don't give up. Yeah, I'm from the side, boy, where we was born and raised. Straight up to ride, boy, continuously. We get to it expeditiously. Qarajımıza yeni avtomobil gəldi, Hyundai Azera markalı avtomobil. Müştəri çox qeyri-adi vinil rəngi seçdi, məhz bu rəng. Açığı, özümə də maraqlıdır son nəticə necə olacaq, çünki bu rəngi məhz birinci dəfədir vururam.
Maşını biz tam rengi vurup kurtarandan sonra heç inanmamız gelmir ki, maşın bu dərəcədə beləcəyində tam 90% dəyişəcək. Maşının yiyəsi maşını görəndə sevincindən az qalçı ağlasın. Əla qardaşım, əla. Allah canınıza sağlıq versin. Allah bu kollektivə necə deyərlər, belə bizi kimi maşın sevənləri sevindirir, Allah bunları da sevindirsin. Allah sizləri sevindirsin, çox gözəl alınıb, Allah razı olsun. Garajımıza yeni iki avtomobil daxil oldu. BMW E34 və Lincoln LS. İlk növbədə onu qeyd edək ki, BMW avtomobili donor kimi istifadə etməyi planlaşdırırıq. Necə deyərlər, biz mühərrikləri swap edəcəyik. Bu işlərə başlamazdan əvvəl Lincoln LS tam olaraq müayinə olunmalıdır. Qarajımıza gələn Lincoln avtomobili benzindən çalışdığına görə biz onu ekonomik eləmək üçün dizellə çevirəcək. Mühərrikini dəyişib biz dizellə 2.5 dizellə əvəzləşdiririk. Ona bağlı olan bütün hərəkət sistemləri dəyişilir orada. Kardanlı, arxa körpücüklərdir, körpücükdür. Sonra elektrik sistemi, ona bağlı olan elektrik sistemi dəyişilir, təmiz, dizelə uyğun qoyulur. Bunu eləməkdə məqsədimiz odur ki, yanacaq sərfiyyatında maşın ekonomik olsun. Malış, yemeğe baktı değil mi? İşlemeye lazımdır. Benim sorum da öyle. Malış da axırı vaxtlar pizza həvəskar olur. Bir balaca boş vaxtı olan kimi özünə pizza zakaz edir. Özünü ilə aparır, elə bil Amerikanlıdır da, gündə pizza yiyir bu uşaq. Yəni, əslində pizzanı bu qarajda görür birinci dəfə. Yəni, Malış, işin iş vaxtı var, yeməyin yemək vaxtı var. Mənə çox yiyən işi sərf eləmir. İndi bunlar görər. Malış bunların başına nə oynasacaq? İndi siz düşüb aşağı sürprizli görərsiniz. Bütün nasıl deyirəm ki, oranda. İndi mən gör, düşüb aşağı o gətirdiyim maşını nə günə qoyuram sən? Gör, onu lomla mən lomlayıram, yoxsa yox.
Bak bu başka mesele. Uca bastırıyorum yerinde. Telefon verim sana değil mi? Dersen King Kong diye, demir kimi diye lan. Düzüm ikide üçü veriyorsun onu. Bunu da şeyden yoklayayım ne diyorsan. Yoklayayım. Yokla yokla. İnanmırsan sen yokla. Necədir? İşləyir. Hələlik bu qədər. Gördüyümüz kimi sizə kifayət qədər görəcəyimiz işlərdən danışdıq. Odur ki, əmin olun, növbəti buraxılışlarımızda sizi çox maraqlı avtomobillər gözləyir.